Çoxdan da şirkət qurmaq haqqında video istəyirdiniz və mən də həmin videonu özüm şirkət quracağım günə qədər ertələmişdim və nəhayət bu videoda sizə sıfırdan necə şirkət qurmaq lazımdır ondan bəhs edəcəm. Elə isə bu tarzda daha çox video üçün abunə olmağı unutmayın, biz də başlayaq. Əvvəlcə onu izah edeyim ki, niyə şirkət qurmaq lazımdır? Çünki Shopify tərəfində təhlükəsiz şəkildə ödəniş almaq üçün bizə şirkət qurmaq lazımdır. Təbii ki, digər şirkətsiz vasitələri də izah eləmişəm, amma həmin vasitələr qalıcı olmadığına görə və biz də bu sahədə qalıcı bir biznes qurmaq istədiyimizə görə biznesin təməllərini möhkəm şəkildə atmaq lazımdır. Yəni tam legal şəkildə şirkət quraraq, ödəmə sistemlərini bağlayaraq bu işə başlamaq lazımdır. İkinci sualından ibarət ola bilər ki, niyə İngiltərədə şirkət qururuq? Onu birazdan panelə keçəndə izah edəcəm. Yəni İngiltərədə şirkət qurmağın digər yerlərdə qurmaqdan biraz üstünlükləri var, onlardan bəhs edəcəm. Və son olaraq şirkət qurmaq iki cür həyata keçirilə bilər. Birincisi, hər şeyi sıfırdan özünüz tək-tək quraraq, ödəmə sistemlərini açaraq və hamısını bir-birinə bağlayaraq həyata keçirməyiniz. İkincisi də verəcəyim sayt vasitəsilə oradan qeydiyyatdan keçib paketlərdən bir dənəsini alıb həmin şəkildə şirkət qurmağınız. Bunların bəzi fərqləri var. Birinci üsulda, yəni hər şeyi özünüz edəndə daha çox vaxt alacaq, biraz daha aşağı məbləğə gəlib çıxacaq, amma biraz daha təhlükəli ola bilər, çünki siz bütün detalları bilmirsiniz və şirkət quranda ya da ödəmə sistemləri bağlayanda nəsə səhv edə bilərsiniz və bu da gələcəkdə bizə problem ola bilər. İkinci üsulda işi peşəkarlara əmanət etməkdir, biraz daha bahalı üsuldur, amma nəticədə daha az müddətə və tam legal şəkildə, tam düzgün şəkildə sizə şirkətinizi qurub verəcəklər. Təbii ki, bu tərzdə çox agentliklər var, yəni sizə şirkət qurub, ödəmə sistemlərinə bağlayıb verən agentliklər mövcuddur, amma biz bugün ingiltere.limited üzərindən quracağıq ki, mənim üçün demək olar ki, ən peşəkar və ən rahat yol budur. Amma yetərli məlumatınız varsa və siz özünüz şirkəti qurub, detallarla birlikdə bütün ödəmə məlumatlarını bağlamaq istəyirsinizsə, burada verəcəyim video vasitəsilə həmin videodan hər şeyi detallı şəkildə izləyib öyrənə bilərsiniz və həyata keçirə bilərsiniz. İndi isə vaxt itirmədən keçək panelə və yavaş-yavaş şirkətimizi qurmağa başlayaq. Dediyim kimi, əvvəlcə ingiltere.limited saytına daxil olacağım. Bu sayta daxil olanda burada ətraflı həmin şirkət haqqında, yəni bu sayt haqqında ətraflı məlumat verilir. Yəni bugünə kimi 3822 dənə şirkət qurublar və hal-hazırda da 57 şirkəti qurmağa davam edirlər. Daha sonra yenə burada sual-cavab şəklində bəzi məlumatlar var və burada da artıq İngiltərədə şirkət qurmağın üstünlüklərini görə bilərik. Birincisi 2 milyon 3 lirasına qədər, yəni 80.000 pounda qədər katma dəyər vericisindən KDV-dən muaf ola bilərik. Yəni KDV ödəməmiş oluruq. Bu da təxminən 20% oranındadır. İkincisi 15 milyon Türk lirasına qədər mikro işlətmə olaraq bizi göstərirlər. Yəni biz artıq mali müşavir və s. kimi şəxslər tutmağa ehtiyac yoxdur. Özümüz bütün mühasib məsələlərini həll edə bilərik. Daha sonra qurumlar vergisi 19% oranındadır. Üstəlik həmin vergini azaltmağın bəzi yolları var ki, biz bütün xərcləri öz şirkət hesabımızdan eləsək, ay sonunda, daha doğrusu il sonunda bunu xərc olaraq göstərə bilsək, biz vergidən daha az şəkildə çıxmış oluruq. Və sürətli şəkildə ödəmə ala bilərik. Demək olar ki, dünyanın hər yerində Stripe vasitəsilə ödəniş almaq mümkündür. Eləcə də bizim ölkə daxilində. Deməli, ilk növbədə burada deyirlər ki, 24 saat içində şirkətimizin qurulumunu başlatacaqlar və burada 2 dənə paket var. Birincisi təməl paket, bu daha ucuzdur. İkincisi də pro paket. Təməl paketin daxilində bütün təməl işlər var, adından da bilindiyi kimi. Amma pro paketin daxilində daha çox şey var, məsələn Stripe hesabı var, hər şey artıq açıb sizə təhvil verəcəklər. Ona görə də birbaşa pro paketindən davam etsək daha yaxşıdır ki, burada da göstərilir, ən çox tərcih edilən budur. 1500 lira olaraq göstərilir, üstünə təxminən 20% KDV əlavə olunacaq, bu da təxminən 1800 lira edir. Daha sonra burada şimdi başvuru sözünə daxil oluram. Burada artıq canlı danışıq vasitəsilə bütün lazımlı məlumatları toplayacaqlar. Daha sonra şirkəti qurmağa başlayacaqlar. Burada əvvəlcədən məndən soruşur ki, hansı paketi seçmək istəyirsiniz? Mən pro paketi seçirəm. Daha sonra bizə başqa bir paket tövsiyə edirlər. Tək məktub yox, digər postaları da Türkiyəyə göndərmək və yaxud olduğunuz adresə göndərmək üçün, amma bizə lazım deyil deyə hayır satın almaq istəmiyorum deyirəm və davam edirəm. Daha sonra plus 44 telefon nömrəsinə sahib olmaq istəyirsinizmi deyə soruşur bizdən. Bu da ki, fiziki bir telefon nömrəsidir, yəni İngiltərə nömrəsidir. Bunu da istəmirəm, davam edirəm. Daha sonra deyir ki, əgər istəsəniz, notarius onaylı olaraq sizin şirkətinizin qurulum sənədlərini göndərə bilərik, postlaya bilərik. Buna da ehtiyac yoxdur deyirəm, sadəcə zaten onların hamısını mənə onlayn şəkildə göndərəcəklər. İndi məndən soruşur ki, kimliyinizdə yazılı olan rəsmi adınızı və soyadınızı öyrənə bilərəm. Bura adımı, soyadımı yazıram. Cinsiyyətimizi soruşur. Açıq 2 Ahmet adresinizi girə bilirsiniz deyir. Yəni burada bizim yaşayış adresimizi soruşur. Daha sonra telefon nömrəsi istəyir bizdən. İndi də bir e-post adresi istəyir. Bu arada qeyd edeyim ki, bura bütün məlumatları detallı şəkildə, yəni doğru şəkildə yazmaq lazımdır. Məsələn, e-postunuzu fərqli yazsaz, buradan şirkətin yönetim panelinə daxil ola bilməyəcəksiniz. Ona görə də e-postunuzu və başqa məlumatlarınızı düzgün şəkildə yazmalısınız. İndi isə burada şirkət üçün bir ünvan istəyir bizdən və deyir ki, şirkət isim müsaitliyi sorğulama
hissəsində, yəni ingiltere.limited saytının bu hissəsində bir şirkət yazıb oradakı adresi sorğulaya bilərsiniz. İsmi seçdim, daha sonra buradan axtarıram ismi. Burada ünvan dediyi əslində şirkətinin adıymış, biz də elə başa düşdük ki, müəyyən bir ünvan deyir. Daha sonra bizdən edəcəyimiz iş modeli haqqında məlumat soruşur. Yəni deyir ki, bu şirkətlə hansı iş modelini görəcəksiniz? Məsələn, e-ticarət edəcəksinizsə, hansı ürünləri satacaqsınız və s. haqqında məlumat verin. İndi bura ətraflı bir məlumat yazmaq lazımdır. Daha sonra bizdən soruşur ki, şirkətinizin qurulması üçün nə qədər sərmayə qoyursunuz? Burada askeri sərmayə, yəni İngiltərə üzərində bu 1 funt sterlingdir. Elə biz də bura 1 sterling yazırıq. Daha sonra bizdən soruşur ki, sizinlə ortaqlıq eləyən və bu şirkətin qurulmasında başqa insanlar da varsa, onları hissədar olaraq yaza bilərsiniz. Təbii ki, onların da rəsmi adı və soyadı lazımdır, amma daha çox adam artırdıqda təsdiqləmək üçün daha çox sənəd lazım olacağına görə vaxtımızı çoxalmasın deyə bunu tək öz adımıza açacağıq. İndi isə tək özüm olacağıma görə burada öz adımı və soyadımı yazıram. İndi isə bura doğum tarixini ay, gün, il olaraq yazmağımız lazımdır. Təbii ki, burada şəxsiyyət vəsiqəsi də nədirsə onu yazmaq lazımdır. Daha sonra deyir ki, hissədarınızın uyruğunu öyrənə bilir miyiz? Kimi bir sual var. Burada uyruq milliyyət deməkmiş. Mən də baxdım. Daha sonra hissədarınızın məsləyini soruşur. Mən də özümə uyğun bir məsləyə yazacağım. Bura aslında çox önəmli deyil. Daha sonra soruşdu ki, məndən hissədarınızın açıq adresini yazın bura. Yəni türkiyə.gov.tr üzərindən. Mən yazdım ki, hissədarım Azərbaycanda yaşayır. Yəni özümü bildirmiş oldum burada. Daha sonra soruşur ki, hissədarınız hissə oranını seçin. Mən burada 75 və daha çox deyirəm, çünki özüm şirkəti tamamına sahib olmuşam. Daha sonra mənə hissədarımın telefon nömrəsinin son 3 rəqəmini soruşdu ki, bu bilgiləri saxlayacaqlar, daha sonra şirkət sahibinə və s. soruşacaqlar, güvənliyinə deyildi. Mən də nömrənin son 3 rəqəmini yazıram. Daha sonra yenə bəzi məlumatlar soruşdu hissədar haqqında və mən də bunları cavablandırdım. Sonra dedi ki, ikinci hissədar istəyirsiniz, mən də hayır istəmirəm dedim və davam edirik. Yenə yönətici istəyir bizdən, yönətici özüm olduğuma görə yenə öz adı soyadımı yazmalıyam. Daha sonra başvuru formunu təsdiqləməyimi istəyir və mən də onaylayıram deyirəm. Və beləcə formu doldurmuş olduq və deyir ki, ən qısa zamanda üyəliyinizi onaylayacaq və panelə giriş üçün bilgilərinizi və s. e-post olaraq bizə göndərəcəklər. Həm e-post olaraq, həm də WhatsApp üzərindən bizə göndərəcəklər bunları. Video dayandırandan təxminən 1 saat sonra mənə İngiltərə Limited tərəfindən WhatsApp üzərinə mesaj gəldi və mənə bildirdilər ki, mən Azərbaycan vətəndaşı olduğuma görə əlavə adres təsdiqi üçün məlumatlara ehtiyacım var. Bu şirkət yaratmanın hər iki növündə vacibdir. Yəni əgər öz adınıza da açırsınızsa, yəni özünüz açırsınızsa da, ya da İngiltərə Limited üzərindən də açırsınızsa, fərq etmədən bu məlumatları, yəni bu sənədləri göndərməlisiniz. Bizə üç növbədə nə istədilər? Birinci onu istədilər ki, biz mygov.az saytından yaşayış haqqında arayış almalıyıq. Arayış aldıqdan sonra onu ingilis dilinə tərcümə elətdirib, notariusa təsdiqlətdirib və daha sonra onu PDF halında skan edərək onlara göndərməliyik. Təbii ki, sizə biraz qarışıq gəlmiş ola bilər, amma bunu asan xidmət sayəsində asan şəkildə eləmək mümkündür. İlk növbədə nə etməyiniz lazımdır? Əgər hansı gün asan xidmətə gedəcəksinizsə, həmin gün arayışı alın mygov.az saytından. Yəni, başqa günləri alsanız, yəni bir gün əvvəl alsanız ya da əvvəlki günləri alsanız, onu qəbul edənlər istəyirlər ki, arayış həmin günə aid olsun. Həmin günə aid olan arayışı aldıqdan sonra həmin arayışı çıxartdırın. Əvvəlcədən onlayn şəkildə növbə götürsəz yaxşı olar, çünki orada növbə çox olur və arayışı çıxardıqdan sonra gedin asan xidmətə yaxınlaşın və deyin ki, mən tərcümə elətdirmək istəyirəm bu sənədi və tərcümədən sonra həmin sənədi notariusa təsdiqlətdirəcəm və ondan sonra da həmin sənədi alacaq. Onlar sizi uyğun olaraq yönləndirəcəklər, ətraflı məlumat alacaqlar. Unutmayın ki, ingilis dilinə tərcümə olmalıdır və sizdən ödəniş alacaqlar, 16 manat cəmi ödəniş olacaq. Həm ərizənin tərcümə olması, yəni arayışın tərcümə olması, həm də təsdiq olunması üçün 16 manat cəmi ödəniş rüsumu alacaqlar. Bu rüsumu aldıqdan sonra sizə növbəti gün ərzində yenidən deyəcəklər ki, sabah gəlib sənədi götürə bilərsiniz. Sabah gəlib yenə əvvəlcədən onlayn növbə götürmək şəklində gəlin, çünki dediyim kimi növbə çox olur orada ki, vaxt itişsiz yaşamayasınız. Növbəti gün yenə gəlin, həmin sənədi alın. Aldıqdan sonra hər hansı bir kserokopiya yerində ya da print yerində həmin sənədi skan elətdirin, PDF formasında sizə göndərsinlər və PDF formasında göndərildikdən sonra da həmin sənədi ilə WhatsApp üzərindən onlara göndərin. Bundan sonraki bütün mərhələlər demək olar ki, WhatsApp üzərindən həyata keçəcək. Yəni onlar sizi WhatsApp üzərindən bilgiləndirəcəklər, həm sürətli olsunlar deyə, həm də ki, onlar rahat olsun deyə. Təbii ki, bu proses bir günlük proses deyil, 3-4 günlük bir prosesdir. Ona görə də bütün videoları ayrı-ayrı çəkərək daha sonra birləşdirib sizə göstərəcəm. Daha sonra mənlə yenidən WhatsApp üzərindən əlaqə saxladılar və dedilər ki, bu link vasitəsilə onların panelinə giriş edeyim və mənə bir keçici kod veriblər. Bu kodu sonradan dəyişməyimi dedilər və İndi isə burada öz mailimi, yəni qeydiyyatdan keçdiyim mailimi, aşağıda da onların verdiyi şifrəni yazacağım, daha sonra şifrəmi dəyişdirəcəm. Buradan profil hissəsinə gəlirəm, profil sözünə basıram. Sağ hissədə parolu dəyişdir sözü var, burada köhnə parolu yazıram, daha sonra yeni parolu yazıram.
İndi əsas səhifəyə yenidən daxil oluram. Bu artıq bizim panelimiz olacaq. Və indi isə burada sözləşmə imzalamalıyıq. Bizə burada bildirdiyinə görə şirkət quruluna davam etmək üçün kuruluş sözləşməsini üyəlik paneli üzərindən imzalamağımız lazımdır. Burada elə yuxarıdan sözləşmə hissəsinə gələndə aşağı inirəm. Burada gördüyünüz kimi imzalamamış bir sözləşmə var. Daha sonra bu sözləşməyə daxil oluram və imza sözünün üstünə basıram. Bunun mausuna yox, touchpad nəyəsiz daha yaxşı olar məncə. Və imzaladıqdan sonra artıq imzamı bura daxil eləmiş oldum. İndi edəcəyimiz şey ödəniş eləməkdir və buradan da həmin ödəniş hissəsinə daxil olub ödənişimizi etməli olacağıq. Burada gördüyünüz kimi toplam olaraq, yəni 20% KDV ilə birlikdə bizə 1800 TL olacaq. Aşağı inirəm, şimdi ödə sözünə basıram. Elə burada ödəmək məlumatlarımı yazacağım və daha sonra davam edəcəm. Burada pay sözünə basanda artıq ödənişi eləmiş olacağıq. Burada göründüyü üzrə artıq ödəməni eləmiş olduq. İndi isə bu invoice-ı hər ehtimala qarşı özümdə yükləyirəm. Burada WhatsApp-a gələcəyik, tamam yazırıq və daha sonra hər ehtimala qarşı invoice-ı bunlara göndərək. Invoice-ı da belə göndərdik. İndi mənə təsdiq üçün yeni bir mesaj göndərdilər. Yəni prosesin bu mərhələsində öz kimliyimizi təsdiqləməyimiz lazımdır. Bunun üçün nə lazımdır? Əvvəlcə bizə göndərdiyi linkdən proqramı yükləyirik. Daha sonra verdikləri referans kodu vasitəsilə proqrama daxil oluruq. Və ilk növbədə yuxarıdakı məlumatları doldururuq və doğruluğuna əmin oluruq. Daha sonra özümüzə bir selfie seçməliyik. Yəni öz şəklimizi seçməliyik. Bu selfie arxa fonda hər hansı qarışıq bir şey olmaması şərtilə seçilməlidir. Yəni həm üzünüz aydın düşməlidir, həm də ki arxa fonda qarışdıracaq, rəngləri bir-birinə qarışdıracaq bir şey olmalıdır ki, sizi birbaşa aydın şəkildə görə bilsinlər. Bunu yüklədikdən sonra şəxsiyyət vəsiqənizin şəklini yükləməlisiniz. Yenə şəxsiyyət vəsiqənizin şəklini yükləyəndə elə eləmək lazımdır ki, maksimum şəkildə aydın düşsün şəkil, yazılar oxunsun və üstünə heç bir işıq yansıması və s. düşməsin. Bunlar da düşdükdən sonra digər məlumatları da yoxlayıb submit sözünə basırıq və təsdiqləyirik. Daha sonra yenə onlara məlumat verir ki, mən verifikasiyonu təsdiqlədim. Təxminən 3-4 gün sonra yenə mənə WhatsApp üzərindən əlaqə saxladılar ki, artıq sizin şirkətiniz hazırdır və göstərdikləri link üzərindən öz üyəlik hesabıma keçid elədim. Daha sonra oradan şirkətlər bölümünə daxil oldum. Daxil olandan sonra öz şirkətimin adına daxil oldum və birbaşa orada şirkət sənədləri hissəsindən mənə lazım olan sənədləri tapa biləcəm. Təbii ki, məsələ bununla bitmirdi. Növbəti mərhələ Wise hesabı açmaq idi və Wise hesabını açmaq üçün, daha doğrusu qurumsal Wise hesabını açmaq üçün bizə 45 pound pul lazımdı ki, həmin pul vasitəsilə də biz Wise hesabına bir depozit yatırırıq. Daha doğrusu həmin Wise hesabı daxilində bir biznes olaraq biz əlimizə çoxlu valyutaları almaq üçün, həmin valyuta hesablarını yaratmaq üçün 45 pound ödəməliyik və onlar mənə bir link vasitəsilə randevu istəyi göndərdilər və mən o randevudan öz günümü seçdim. Seçdikdən sonra yenə WhatsApp üzərindən əlaqə saxladılar və əlaqə saxlayanda da Wise hesabını birbaşa yenə WhatsApp üzərindən danışaraq qurdular. Daha sonra mənə hesabımı verdilər və keçici bir pasport, yəni kod verdilər ki, hesaba daxil olduqdan sonra həmin kodu dəyişmək lazımdır. Mən hesaba daxil olanda, yəni Wise hesabıma daxil olanda 45 poundluq ödəməni elədim, şəxsiyyət vəsiqəmi göndərdim və hesabımı açmış oldum. Və artıq demək olar Wise hesabı qurulumu da hazırdır. Təxminən 4 saat sonra Wise-dən sizə bildiriş gəlir ki, hesabınız hazırdır və s. Ümumilikdə bu prosesləri keçəndən sonra elə də böyük bir problem qalmır. Daha sonra növbəti edəcəyim şey Stripe hesabının qurulması idi və bununla da demək olar ki, hər şey tamam olacaqdı. Əlavə paket daxilində bir neçə sənədlər var idi. Məsələn, UTR aktivasiyonu kimi sənədlər var idi ki, onda bir neçə gündən sonra özüm bildirərək onlardan almağa çalışacağım ki, bunlar da önəmli sənədlərdir. Və qalan bütün sənədlərdə, lazım olan sənədlərdə müəyyən vaxt keçdikdən sonra onlar əldə edəndə mənə göndərəcəklər WhatsApp üzərindən. Növbəti məsələ bundan ibarət ki, indi Stripe hesabının qurulması lazımdır, amma yenə Stripe hesabı da onların göndərdiyi bir link vasitəsilə randevu alırıq və randevudan yenə WhatsApp üzərindən danışaraq qurulumu həyata keçiririk. Önəmli bir məsələ bundan ibarət ki, Stripe hesabını qurmaq üçün əvvəlcə biz saytımızı qurmalıyıq, yəni saytımız hazır olmalıdır ki, ondan sonra Stripe hesabını qurub ora bağlayaq. Saytımızı da mən məhsul tapandan sonra qurmağı planlaşdıram. Yəni bundan sonrakı mərhələlər biraz uzun çəkəcəyinə görə videonu burada kəsmək istəyirəm. Ümumi olaraq Stripe hesabı qurmaq istəsəz, əvvəlcə saytınızı hazırlamalısınız, domeninizi alıb saytınıza bağlamalısınız və daha sonra yenidən həmin nömrə üzərindən onlarla əlaqə saxlamalısınız ki, mən Stripe hesabımı qurmağa hazıram. Yenə onlar Stripe hesabını qurmaq üçün sizə kömək edəcəklər, addımlar verəcəklər, hesabı qurub sizə təhvil verəcəklər. Bundan sonra əlavə heç bir ödəniş yoxdur. Demək olar ki, bütün ödənişlər bura qədər idi və istəyirsinizsə indi ümumi olaraq nə qədər ödənişimiz, yəni nə qədər xərcimiz çıxıb şirkətin qurulmasına, ona nəzər salaq. Ümumi olaraq 256 manatlıq kimi bir xərc oldu, yəni 100 manat faiz hesabı.
16 manat sənəd və sair işlər və ən sonda da 140 manat ümumilikdə ProPaşetin bizə gətirdiyi xərc. Yəni siz də şirkət açmaq istəsəniz bu 256 manat təxminən mən maksimum dedim. Maksimum bu 256 manat ödəməklə şirkətinizi tamamilə açıb qura bilərsiniz. Hələ isə bu qədər. Ümid edirəm ki, sizin üçün faydalı bir video oldu. Başqa videolarda görüşmək ümidi ilə sağlıqla qalın.